1930-cu il təvəllüdlü Ağdam rayonu Yusifcanlı kənd sakini, Mingəçevir şəhəri Axundov küçəsində məskunlaşan Kamran Xəlilovla 1951-ci il təvəllüdlü Mingəçevir şəhər sakini İsmail Abdullayev arasında qəbristanlıqda Yasin oxumaq üstündə əlbəyaxa dava baş verib. Hadisə olub ki, o deyib ki, onu oxuyacağım. Mən demişəm, o tanış adamdır, sən onu oxuma. Mən oxuyacağım, özüm oxuyacağım. Onun üstündə məni vurub, məni aşırıb. Gələndə də dedim, ay, gördüm Kamran dayı bu orada duruqdu. Dedim, ay Kamran dayı, məni bura çağırıblar, Quran oxumağa çağırıblar. Ay, başladı, dedi, sən çox naxaq çağırıblar, sən molla döysən, nəsən. Ay. Pul üstə. Sən oxumayasan, mən oxuyacağım. Ağacı götürüb təpəmə vurdu. Mən də başladım, şillənə vururam. Bu da məni yumruqla vurur. Mobil telefonla çəkilən savaş tez bir zamanda sosial şəbəkələrdə yerləşdirilib. Hadisənin qeydə alındığı kadrlara baxarkən belə anlamaq olur ki, ölülərini ziyaret etməyə gəlmiş qadın mollalardan birinə Yasin oxumağı xahiş edir. Lakin bu zaman həmin ərazidə olan digər molla da qadına yaxınlaşır və həmkarlar arasında münaqişə yaranır. Mollalardan biri digərini ərazidən qovmağa çalışır. Münaqişə böyüyərək əlbəyaxa davaya çevrilir. Bu şəxslər öz aralarında gördüyümüz qədərlə münasibətləri nə qədər pis olubsa da, indi o qədər deyəsən yaxşıdır eşitdiyimizə görə. Ona görə bunu normal bir iki vətəndaşın arasındakı ixtişaş və ardından bir barışma olaraq baxsanız, burada heç bir problem qalmaz. Qaldı ki, bu insanların bu şəkildə eləməsinin qarşısını almaq hər halükarda bizim yox, başqa hüquq mühafizə orqanlarının vəzifəsidir. Çəskov gəldi, burada da elədi, apardı şöybəyə, şöybədə barışıq oldu. Vəssalam. Qeyd edək ki, video materialını mobil telefonuna çəkən və sosial şəbəkələrdə yerləşdirən də məhz molla olub. Pərvanə Mustafayeva, Sevda Rəşidova, Nazim Niftəliyev, Kanal S Xəbər.